49 ölkə idmançılarının 16 gün ərzində apardığı mübarizə müxtəlif idman növləri üzrə baş tutdu. Avropanın titullu idmançıları 253 medal uğrunda qalib olmağa çalışdılar. Azərbaycan təmsilçilərinin bu müddət ərzində qazandığı qələbələr eyni zamanda ölkənin idman tarixində yeni bir səhifə açmış oldu. Həm taekvando, həm də güləş idman növü üzrə Lənkəran komandasının baş məşqçisi olan Vüqar Sultanov idmançılarımızın əldə etdiyi uğurlarla Almanya, Böyük Britaniya, İspanya və bu kimi digər Avropa ölkələrini geridə qoymasını bu sahədə görülən işlərin nəticəsi kimi qiymətləndirir. Birinci onluqda qərarlaşma, necə deyirlər, planladığımız halda biz Avropada Rusiya kimi böyük dövlətdən sonra ikinci yer tutduk və bu həqiqətən də Azərbaycan üçün böyük uğurdur. Mən London 2012 yay olimpiya oyunlarında iştirak etmişəm məşqçi kimi. Avropa oyunları London yay olimpiya oyunlarından da möhtəşəm şəkildə təşkil olunmuşdur. Müsahibimiz deyir ki, ilk Avropa oyunlarını keçirməyimiz ölkəmizdə həm də yeni nəsil idmançıların yetişməsinə şərait yaradacaq. Bundan başqa təmsilçilərimizin Braziliyada keçiriləcək yay olimpiya oyunlarında bu uğuru təkrarlamağına da ümidlər böyükdür. Avropa ölkələri içində əgər biz Rusiyadan sonra ikinci yer tutmuşuzsa, inşallah 2016 yay olimpiya oyunlarında da bizim idmançılarımız orada uğurla çıxış edəcəklər və ötən olimpiya oyunlarına nisbətən medal sayımız çox olacaq. Qeyd edək ki, 16 günlük mübarizədən sonra komanda hesabında Rusiya yığması 164 medalla birinci olub. 56 medalla sahib Azərbaycan komandası ikinci, medalların əyarına görə Almaniyanı qabaqlayan Böyük Britaniya isə üçüncü olub. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.